Hal-hazırda isə biz səhər çağında qonağımızı dəvət edəcəyik. Azərbaycanın gözəlliyi, tariximiz, mədəniyyətimiz təkcə musiqilərdə deyil, həmçinin rəsm əsərlərində də yer alır və bütün dünyaya çatdırılır ki, təbii ki, bu rəsm əsərlərinin sahibi, müəllifi, hətta artıq Elnur, çox sağ ol, kitabımız da buradadır və artıq böyük hərflərlə görürsünüz ki, bizim qonağımız kim olacaq? Xalq rəssamı Arif Hüseynov bugün bizimlə bərabərdir. Arif müəllimi studiyamızda görmək bizim üçün böyük bir şərəfdir. Bu qədər dəyərli bir sənətkarı səhər çağında görmək bizi qürurlandırır. Arif müəllim, buyurun, könlünün yanına. Sabahınız xeyir olsun, xoş gəlmişsiniz. Biz sizinlə çox maraqlı bir söhbətimiz olacağına inanırıq və sizin ərsəyə gətirdiyiniz bu sənət əsərləri xüsusilə Qarabağ həqiqətlərinin çatdırılması yolunda bir rəssam olaraq, xüsusilə bir Azərbaycan vətəndaşı olaraq və bir vətənpərvər insan olaraq ərsəyə gətirdiyiniz layihələrə toxunmaq istərdi və xüsusilə o layihələrdən biri də Qarabağnamə tarixi səhifələridir. Bəli. 2019-cu ildə biz ilk dəfə Xocalı günündə bu sərgini açdıq və bu sərgi mənim yaradcılığımda ən mühüm yer tutur. İndi sənətsevərlər bilirlər ki, mən əvvəl Azərbaycan xalq nağılları, adət ənənələrə aid əsərlər eləmişəm, klassiklərə əsərlər eləmişəm, Mirzə Ələkbər Sabir, Məhzəti, Aşıqlara. Ancaq buna verdiyim önəm çox maraqlı idi. Özümdə hiss elədim ki, artıq bunu mən eləməliyəm. Bəli. Müəyyən bir təcrübə var, müəyyən bir material var. Arxivlərdə işlədim, onu da 5 il müddətində həmişə özümə fikir verirdim ki, özümü biraz yaxşı saxlayayım ki, bu proyekti qutarım. Layihə bitməlidir, bəli. Ona görə bu sərgi açıldı və keçən ildə, 20-ci ilin fevralında da bu kitabı ərsəyə gətirdik. Niyə görə? Çünki bilirsiniz də, sərgi 5 gün, 10 gün ola bilir də muzeydə, qalereydə nümayiş edilir, sonralar yığışır. Ancaq kitab, mən hesab elədim ki, kitab çox lazımdır. 3 dildədir bu kitab. Bütün kitablar hamısı, əsərlər buradadır, sərgin açılışı var. Yəni, bunu istədim ki, geniş yayılsın. Bəli. Öz təşəbbüsümlə bunu elədim. Ancaq indi nəzər alsaq ki, sərgi daha az insan görə bilər və kitab daha çox əl çatandır. Hətta siz mən baxıram burada 3 dilə tərcümə ilə çap etmişsiniz kitabı. Bu isə təbii ki, dünya əhalisinə belə öz sözünü deyə bilər. Mən bir sizinə sevinirəm, mən ona sevinirəm ki, Arif müəllimin arzularının Çin olduğu bu gözəl məqamlarda mədəniyyət kanalı olaraq biz onun daim yanında olmuşuq. Çünki bu sərgini əvvəl də işıqlandırdıq, sərgini olduğu günü də işıqlandırdıq, ondan sonra da işıqlandırdıq, kitab təqdimatını da işıqlandırdıq. Və bu gündə Qarabağ həqiqətləri ilə bağlı olan bu kitabda mən könlü səndən bir şey xahişləyəcəm ki, mütəmadi olaraq o kitabı vərəqləyək və vərəqləyə Arif müəllim də, yox, elə olsun orada qala-qala, vərəqləyək və Arif müəllim də oradakı həqiqətlərlə bağlı bizə məlumatlar versin. Və sonda belə bir sualım olacaq, Arif müəllim, bunu da unutmayaq ki, bu layihənin davamını olacağını. Deyəcəyəm. Baxın, burada Qarabağın simvolu olan kitabın açılan səhifəsində xarı bülbüldür. Qarabağ xanımlarıdır. Ondan sonra bizim burada çox bir maraqlı mən öz proyektimdir. Bəli. Burada Nika heykəli var, qələbə heykəli var. Bəli. Bax, bu qələbə qədim Yunan mifologiyasından olunmuşdur. Bu həmin qələbənin şeydir. Ona görə mən hesab elədim ki, birinci bu yana açılmalıdır. Bax, bu günlər də mələkə həvahə idi bunlar. Bəli. Bu insanlar görürsün nətərdir. Biz mütəmadi olaraq, Arif müəllim, niyə görə bugün bu məqama toxunduq? Biz mütəmadi olaraq kitabla, kitabın yaranması ilə, ideyası ilə, bu sərgi ilə danışırıq. Amma bugün çox istərdik ki, biz bu kitabın içindəkilərlə bağlı sizdən məlumatlar əldə edək. Artıq məlumatları görürük burada. Və o tarixi həqiqətləri göstərəcək məlumatları biz istərdik ki, tamaşaçılara təqdim eləyək. Hal-hazırda. Çünki burada bizim Azərbaycan... Bax, elə Elnur, sən dediyin məqamlar burada artıq bizim abidələrimiz var. Ancaq burada bir beş əsər var, hansı ki, Qafqaz Albaniyasına hasır olunmuş. Həmin məbədlər indi işğal ərazisindədir. Onları meyləmişəm. Oradan tarixi xronologiyla gəlirəm. Ondan sonra gəlir bizim bu... Baxın, burada əvvəlki şəkillər, əvvəlki rəsimlərdir. Tarixi fotolar. Mən arxivdə çox işləmişəm, çünki bunun başqa cür ola bilməz. Bax, mən bir şey deyim sizə burada. Bax, ilk görürsünüz ki, bu Nadir Şahdır. Azərbaycanın o sənədlərini genişləndirən, çox böyük sərkərdə olub, indi bizi tarixçilər bilir. Ondan sonra burada, görürsünüz, burada əsas məsələ məndə Türkmənçay müqaviləsi var. Sonra birinci Piotr məktubu var ki, hansı ki,
O bizim qonşularımızı gətirib bizə qonşu elədi. İrandan oradan köçdü. Ondan sonra həmin 1828-ci ildə Türkmənçay müqaviləsi hansı ki bunu rəsmiləşdirdi və İrandan, Türkiyədən Mən mən nahaq yerə demədim ki, Arif müəllim həm də bir vətənpərvər insandır. Çünki tarixi bilmək olar. Amma öz sahəsində, yəni bir rəssam olaraq tarixlə bərabər bu həqiqətləri çatdırmaq yolunda atılan ən gözəl addımlardan biri budur ki, rəssam olaraq bu tarixi həqiqətlərimizi həm tələbələrinə ötürür, gənc tələbələrinə ötürür. Bununla bərabər də bütün dünyaya 3 dildə bu kitabı təqdim edir və əlbəttə ki, bu işdə biz sizə uğurlar arzulamaq istəyirik və bizim bilirəm ki, bu layihə çərçivəsində biz çevirə-çevirə danışaq ki, Üzeyir Hacıbəyli var, güllələnmiş heykəllər var. Onları təqdim edəyək, danışaqdan sonra onları da təqdim edəyək, onları da göstərək. Baxaq, hansı səhifədədir? Azərbaycan muğamında xüsusi xidmətləri olan insanlar. Olan məktəbin hamısı. Baxın, mən istərdim bu güllələnmiş heykəllərdir. Güllələnmiş heykəldir, 3 heykəldir, hamısı. Baxın, mən bunlara əsas verdim, çünki insanlar görməlidirlər. İndi onlar nümayiş olunur bizdə. Bax, Üzeyir bəydir. Natəvandı. Yəni bunlar hamısı bülbüldür. Yəni bunlar hamısı insanların o hərəkətlərini, qonşuların hərəkətlərini bilməlidirlər ki, nə var, nə yox. Baxın görün, həmin bizim Natəvandı. Yəni bunlar hamısı mənim bir məqsədim vardı. Rəsimlərdə eləmək, vizual sənət elədi ki, insanların yadında qalır. Bəli. Dünya üzrə də elədi. Qrafika janrı da buna daha çox yaxındır. Və burada bir şey var. Burada ingilis və Azərbaycan dilində qısa informasiyalar var rəsmin içində. Yəni onu insanlar baxan kimi, indi bilirsiniz də elektron vasitələr var, onu gedib açıb da baxa bilərlər. Bəli. Mən istərdim ki, Azərbaycan hərb tarixindən də toxunaq. Çünki bugün bizim sujetlərimiz olub, hərb tarixindən danışmışıq və bu hərb tarixindən danışanda da son qəhrəmanlarımız, ancaq burada Mehmandarovdur bizim ilk müdafiə nazirimiz. Sonra Əliyağaz Şıxlinski var. Yəni bunlar da bunların məqsədi odur ki, bunları bizi cavanlar, mənim məqsədim odur ki, bunlar gənclərə, cavanlara baxsınlar. Gəlin bir dənə geri qaytaraq bunu və tamaşaçılara da xatırladım ki, əziz tamaşaçılarımız, məhz bu əsərə baxanda daha yaxından biz görə bilirik ki, ətrafda da onun keçdiyi həyat yolu var, döyüşlər var və əldə etdiyi uğurlar özünü əks elətdirir. Tərcümə-i halı var bir sərkərdə kimi. Yəni informasiya vermək üçün ona görə bunun sərginin adı bədii sənədli qrafikadır. Və mən istərdim ki, hal-hazırda bu kitabı elə-belə təqdim eləyə tamaşaçılara ki, bu saatlar ərzində göz qabağında qalsın, bilsinlər, görən kimi əldə eləsinlər. Və indi Arif müəllim, sualım belə olacaq ki, bunun davamı var idi. Mən sərginin açılışında, bu sərginin açılışında belə bir mesaj verdim. Dedim, bu sərgi bitməyib silsilə. Bitəcək o vaxt ki, qələbə silsiləsi olacaq. İnşallah onların konturları görünür. Bəli. Qələbənin konturları görülür. Siz artıq emalxanada başlamışsınız. Hə, konturlar çünki həyat elə göstərir ki, emosional insanlar o da biz. Bəli. Hər bir informasiya bizə kömək eləyir. Ona görə o 2 il bundan qabaq dediyim söz özünü tutur. İnşallah qələbə silsiləsi ilə bu bitəcək. Bəli. Bitəcək. Ona görə mən öz missiyam yerini yetirmiş olacağam. Ancaq insanlar mən istərdim ki, bu əsl kitabdan bu efirdən istifadə eləyərək istərdim ki, bizim iş adamları müraciət eləsin, bu kitabın tirajını çoxaldaq. Hə, bu kitabın tirajını çoxalması yolunda burada mesajlarınızı göndərək. Mən öz fikrimi deyirəm, çünki bilirsiniz, mənim öz şəxsi təşəbbüsümdür. Ancaq bu çox olmalıdır ki, diaspora paylansın, səfirliklərə paylansın. O məqsədlə mən 3 il 3 dildə eləmişəm onu. Və xatırlatmaq istəyirəm ki, xalq rəssamı Arif Hüseynovun artıq 4 nüsxəsi qalıb əlində. Ona görə də qısa bir zamanda inanırıq ki, bu nüsxələr çoxalacaq və bizim studiyamızı da bəzəyəcək hər bir Azərbaycan vətəndaşının evində də bu gözəl əsər olacaq. Əsasən gənclər də onlar bilməlidir. Çoxları tarixi arxivlərə gedib çıxa bilmirlər, vaxtları azdır. İkinci məsələ, mən Maarif Nazirliyindən rica edirəm ki, bu dəşliklərdə, tarixi dəşliklərdə istifadə olunsun. Çünki elə rəsimlər var ki, yoxdur. Məsələn, Türkmənçay müqaviləsi yoxdur, güllələnmiş heykəllər yoxdur. Yəni, bunlar tək
tirajlanmalıdır, insanların tarixində tarixlə maraqlanmalıdır. Bəli. Yəni əlbəttə ki siz doğru buyurursunuz ki biz oxuyaraq yəni təxəyyülümüzdə canlandırırıq. Bir də var ki vizual olaraq görürük onu və bütün fikirlər cəmlənir. Arif müəllim çox sağ olun gəlmisiniz. Arif müəllim mənə elə gəlir ki biz bugün söylənəcək və deyiləcək sözlərin hər birini dedik sizinlə bərabər. Yalnız mən də istəyirəm ki mədəniyyət kanalının yeni formatda görürəm, çox gözəl bir dizayndır və həmişə də siz diqqət yetirirsiniz mənim yaradıcılığıma. Mənim yaradıcılığıma diqqət eləyəndə Azərbaycan tarixinə diqqət eləyirsiniz, Azərbaycan folklorunə diqqət eləyirsiniz. Ona görə mən sizə bütün yaradıcı qrupa təşəkkür edirəm. Azərbaycan rəssamlıq məktəbində sizin misilsiz xidmətiniz var, öz yolunuz var. Bu yolda sizə can sağlığı arzulamaq istəyirik ki, canınız sağlam olsun ki, bütün o nə ki layihələriniz var, hamısı həyata keçirilsin və növbəti layihənizi inşallah sizinlə bərabər bir yerdə qeyd eləyəcək və onun da təqdimatı olacaq. Sizin icazəsiniz mən bu kitabı aparım. Əlbəttə ki, bunu siz götürməlisiniz. Bunu siz götürəcəksiniz. Yeni tirajlar olacaq. Bəli, 4 nüsxə qalıb. Bunu anlayırıq, başa düşürük ki, mütəmadi olaraq bu layihəni işıqlandırmağında bu kitablarla gəlirsiniz, təqdim edirsiniz. Var olun, çox sağ olun. Bir daha bütün tamaşaçılarımıza xatırladıram ki, Mədəniyyət kanalının səhər çağının bu dəfəki qonağı xalq rəssamı Zarif Hüseynov idi ki, onunla bərabər Qarabağnamə adlı həqiqətlərdən danışdıq və bu həqiqətləri də sizə təqdim elədiyi əsərlərə özü yanaşma etdi. Özü bütün əsərlərini bizə təqdim eləyərək bu barədə tarixi məlumatları bizə söylədi. Bir daha çox sağ olun, var olun, təşəkkürümüzü bildirmək istəyirik sizə. Buyurun, təşəkkür edirik sizə. Hər zaman da yolumuz açıqdır, bilirsiniz. Biz hər zaman da sizi gözləyirik burada. Çox sağ olun, minnətdar.